Videoya keçməzdən Əbə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Bugün Ermənistanın paytaxtı İrəvanda Qarabağdan gelmiş bir grup ermeni etiraz aksiyası keçirib. Alp Az haber verir ki, onlar bir daha geri qayıtma fikirlərinin olmadığını bildirib ve hükumətdən şəhərlərdə onlara mənzil verməsini tələb ediblər. Özünü Bakıdan olan ermeni kimi təqdim edən aksiya iştirakçılarından biri deyib ki, Azərbaycanlılar hər gün Xankəndinə gələrək orada əylənirlər. Mən Xankəndinə getməyəcəm. Türklər sakitcə gəlib Xankəndidə əylənirlər. Bizim qızlara baxırlar. Mən bunu gözlərimlə görmüşəm. Bunu görəndən sonra 8 nəvəmi yığıb Xankəndinə gedəcəm. Qeyd edək ki, Azərbaycanlıların Xankəndinə getməsi və orada əylənməsinə dair hər hansı məlumat yoxdur. Özünü Bakıdan olan erməni kimi təqdim edən şəxsin iddiası isə maraqlıdır. Eyni zamanda Xankəndi Azərbaycan torpağıdır və azərbaycanlıların da oraya getməsi, əylənməsi qeyri-adi hadisə deyil və ola da bilməz. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.